Salam uşaqlar, necəsiniz? Ümid edirəm hər biriniz yaxşısınız. Nəhayət ki, uzun bir aradan sonra videolarımıza qaldığımız yerdən davam edirik. Gəlin, Tangens X və Cotangens X funksiyaları və onların xassələri bölməsinin suallarına birlikdə baxaq. Deməli, birinci sualda bizə deyir ki, alfa 0 və 90 aralığında bir bucaqdır. A tangens alfa, B isə sinus alfadır və bizdən onların arasındakı münasibəti soruşur. Yəni, hansı daha böyük, hansı daha kiçikdir. Deməli, uşaqlar, birinci rübdə hər hansı bir bucaq götürək. Yəni, 0 və 90 aralığında hər hansı bir bucaq götürək. Məsələn, 45 dərəcə ola bilər, məsələn, 30 dərəcə ola bilər. Yazaq 30 dərəcə. İstədiyiniz bucağı yaza bilərsiniz bu arada. A bərabər tangens alfadır. Yəni, alfanın yerinə 30 dərəcə yazmalıyam. A'mız tangens 30'dur. Bəs tangens 30 dərəcədə qiyməti nəyə bərabərdir? 1 bölünsün kök 3'dür. Düzdürmü? B isə sinus alfadır. Sinusun yerinə, alfanın yerinə 30 dərəcə yazaq. Sinus 30 dərəcədə qiyməti 2-də 1'dir. Gəlin müqayisə edək. 1 böl kök 3 ilə 2-də 1'i müqayisə eləyək. Görək hansı daha böyükdür. Sürətlər bərabər olduğuna görə məxrəci böyük olan kəsir daha kiçik olur. Yəni, burada 1 böl kök 3 böyükdür. Deməli, bizim A B-dən böyükdür. Tangens sinusdan böyükdür. Cavab olur A bəndi. Birinci sualda cavabımız A. İkinci suala keçid alaq. Funksiyanın əsas dövrünü soruşur. Deməli, uşaqlar, tangens x, cotangens x, sinus kvadratı və kosinus kvadratı. Bu gördüyünüz funksiyaların hər birinin dövrü pi-dir. Bəs necə tapmalıyıq? Deməli, diqqət eləsəniz, burada x-in qarşısında 5 dayanıb. Düzdürmü uşaqlar? Bu verilmiş funksiyanın dövrü olacaq. Pi bölünsün 5. X-in qarşısındakı rəqəmə bölürsünüz. Cavab pi böl 5 C bəndi. Bir də A bəndi idi. Davam edək 3-cü sualla. Görək 3-də nə deyir? 3-cü sualda yenə də funksiyasının əsas dövrünü soruşur. Funksiyasının əsas dövrünü tapmaq üçün indicə də dediyimiz kimi pi-ni bölməliyik x-in qarşısında dayanan rəqəmə. Bəs gəlin görək, x-in qarşısında hansı rəqəm dayanıbdır? Baxın, görürsünüz, x-in qarşısında dayanan rəqəm budur. 4-də 3'dür. Deməli, 3-cü sual. Dövrü tapanda pi-ni bölməliyəm x-in qarşısında duran rəqəmə, yəni 4-də 3'ə. Bu isə olacaq 3'də 4 pi. Tərsinə çöndü. Cavabımız olur D variantı. Burada da işarələyək. 4-cü sual eyni qaydadadır. Tangens 5x verilibdir. Dövrü tapanda pi-ni bölürük. X-in qarşısına dayanan rəqəmə, yəni 5'ə. Pi bölünsün 5. Biraz uzaqlaşdıraq. Görək hansı variantdadır. Y variantındadır. Deməli, 4 olur Y. 5-ci sual. Funksiyalardan hansı ikinci rübdə artandır? Deməli, uşaqlar, ümumiyyətlə yadımızda saxlayaq ki, hər zaman artan funksiya tangens funksiyasıdır. Tangens funksiyası bütün rüblərdə, hər yerdə artır. Bunu da qrafiklə istəyirəm sizə göstərəm. Baxın, görürsünüz. Bu qrafik tangensin qrafikidir. Biraz dalgalı olsa da. Tangensin qrafiki, uşaqlar, baxın, bütün rüblərdə artaraq gedir. İstər ikinci rüb olsun, istər neçənci rüb olsun. Burada funksiyanın qrafiki artdığından, deməli, 5-ci sualda cavab olur D bəndi. 6-da isə azalmanı soruşur bizdən. Eyni qaydada kotangensin qrafikini göstərək. Baxın, eyni şəklin üzərində istəyirəm elə göstərim. Bu qırmızı ilə çəkdiyimiz kotangens x-dir. Kotangens x isə bütün rüblərdə azalan funksiyadır. Baxın, görürsünüz, azalır. Qrafik soldan sağa doğru oxunur uşaqlar. Deməli, kotangens x bütün rüblərdə azalan funksiyadır. Cavab olur C bəndi. Keçid alaq. Digər suallarımıza biraz yaxınlaşdırım. Aha. Deyir ki, 7. Funksiyasının ən kiçik qiymətini tapın. Bir dəqiqə təmizləyək. 7-ci sual. Y bərabərdir. Bir dəqiqə səhv saldım deyəsən. 2 tangensdir. Y bərabər 2 tangens kvadratı 3x çıxılsın 5.
bizdən funksiyasının ən kiçik qiymətini soruşur. Uşaqlar, burada diqqət eləsəniz, tangens funksiyası hansı qiymət alır alsın, kvadrat onu müsbətə çevirəcəkdir. Düzdür bu? 2-yə vursaq müsbət, 5 çıxsaq yenə də müsbət bir rəqəm olacaq və funksiya həmişə artan funksiya olduğundan qiyməti böyüyərək gedir. Deməli, bu funksiyanın tangensin ala biləcəyi ən kiçik qiymət 0-dır. 2-ni 0-a vursaq və 5 çıxsaq, cavabı -5 taparıq. Deməli, funksiyanın ən kiçik qiyməti oldu Y-bəndi. 8-ci suala baxaq. Eyni qaydada kotangens funksiyasının ən kiçik qiyməti 0-dır. 4-də 1 vurulsun 0, çünki orada kvadrat var uşaqlar. Üstə gələk 4. Cavab olur 4. Deməli, 4 hansı variantdadır? B variantıdır. 8-ci sualımızda cavab B variantı. Keçid alaq 9-a. Biraz daha yaxınlaşdırmaq istəyirəm. Tangens 5x çıxılsın pi böl 4, bərabər kök altda kvadrat çıxaq 5a üstə gəl 6, bərabərliyini ödəyən A parametrinin bütün mümkün qiymətləri çoxluğunu deyir tapın. Gəlin görək necə tapırıq uşaqlar. İlk öncə kökün altına baxaq. 9-cu sual. A kvadrat çıxılsın 5a üstə gəl 6 ifadəsi 0-dan böyük bərabər bir ifadə olmalıdır. Vuranda 6 toplayanda 5 eləyən ədədlər isə 3 və 2-dir. Düzdürmü uşaqlar? Ədəd oxunda göstərsək 2 və 3 nöqtələrini müsbət, mənfi, müsbət şəklində düzsək 0-dan böyük hissələri soruşur. Bu şəkildədir. Deməli, cavabımız olur mənfi sonsuzluqdan 2-yə 2-ni alır. Birləşmə 3-dən müsbət sonsuzluğa. Baxaq görək hansı variantdadır bu? Deməli, olur C variantı. Burada da işarə eləyək. Və keçid alaq növbəti sualımıza. Bu 9-cu sual idi. Bəli. Keçid alaq 10-cu sualımıza. Bizdən ifadələri üçün münasibəti deyil müəyyən eləyin, uyğunluğu müəyyən eləyək. Görək hansı daha böyük, hansı daha kiçik funksiyalardır. Baxaq. Deməli, 10-cu sual. Uşaqlar, biz bilməliyik ki, sinus tək funksiyadır. Tək funksiyalar mənfini qarşıya atır. Mənfi sinus 178-dən söhbət gedir. B bərabər tangens 195. Deməli, gəlin burada rüblərə baxaq uşaqlar. Qrafikimizi çəkək. Deməli, sinus funksiyası, baxın, bu hissə, bircə dəqiqə, bu hissə bizdə 180 dərəcəni göstərir, düzdürmü? 178 dərəcə isə burada bucaq olaraq haradasa buralarda bir yerə düşür. Yəni, ikinci rübdür. Sinus funksiyası yuxarı rüblərdə, birinci, ikinci rüblərdə müsbətdir. Bu ifadə müsbətdir, ancaq qarşısındakı mənfiyə görə ifadənin ümumi qiyməti olur mənfi. Bəs tangensə baxaq. Tangens 195 dərəcədir. 195 dərəcə düşür 3-cü rübə. Biz bilirik ki, tangens 1-ci və 3-cü rüblərdə müsbət funksiyadır. Baxın bu şəkildə. Deməli, A mənfi, B isə müsbət ədəddir. Deməli, A-mız 0-dan kiçik, B isə 0-dan böyükdür. A-nın 0-dan kiçik, B-nin 0-dan böyük olduğu variant, deməli, C variantındadır. Bir dəqiqə, burada da işarə eləyək. Keçid alaq 11-ci suala. Bacardığım qədər yaxınlaşdırıram. Düzdür, orada deyirdir, hamı ki, biraz daha yaxın olsun. Mən bacardığım qədər yaxınlaşdırmağa çalışıram. Ümid edirəm ki, suallar sizdə görünür. Deməli, ifadələrdən hansının qiyməti mənfidir deyə soruşur. Uşaqlar, birincisi. Burada siz fikir versəniz, 3-ün başında dərəcə yoxdur. Deməli, bu radiandır. 1 radian 57 dərəcədir. Biz tangens 3-ü tapmaq üçün 3-ü 57-yə vurmalıyıq. Bu isə eləyir 171 dərəcə. 171 dərəcə ikinci rübə düşdüyündən ifadənin qiyməti mənfidir. Tangens 2-4-də mənfidir uşaqlar. İkinci, tangens 3pi. Baxın bu şəkildə. Deməli, pi 180 dərəcədir, düzdürmü? Tangens 180 dərəcədə sinus bölünsün kosinusdur və 0-a bərabərdir. 3 qatı isə yenə də 0 olacaq. 3 tangens pi. Deməli, tangens 180 dərəcədə 0-a bərabərdir. 3-ə vurduqda yenə də qiymət 0-dır.
4. Tangens 3 dərəcə. Artıq burada başında dərəcə var. Birinci rübə düşür. Tangens birinci, üçüncü rüblərdə müsbətdir. 5-ci tangens 333 dərəcə. Bu 360-a çatmayıb uşaqlar. 4-cü rübdədir. Tangens 2, 4-də mənfidir. Bizdən mənfiləri soruşurdu. Mənfilər oldu 1 və 5. Baxaq görək hansı variantlardadır. Variantlar səhifənin digər tərəfindədir. 1 və 5-in olduğu variant Y variantıdır. Biraz daha yaxınlaşdıq. Bu şəkildə. Keçək 12-ci suala. Aha, funksiyalardan hansının təyin oblastı x fərqlidir pk şəklində olacaq. Baxın, bu şəkildədir. Deməli, uşaqlar, sizdən istəyirəm ki, diqqətli olasınız. Baxın, görürsünüz kotanges x funksiyası. Kotanges kosinusun sinusa nisbətidir. Düzdürmü? Bəs sinus pk-dan nə zaman fərqli olur? Yəni, burada sinus, məxrəc nə ola bilməz? Məxrəc 0 ola bilməz, düzdürmü? Sinus x 0-a bərabər ola bilməz. Çünki bu zaman kəsrin mənası olmazdı. Bəs sinus 0-ı hansı qiymətlərdə alır? Sinus 0-ı 180 dərəcədə və onun qatlarında alır. Neçəsə qatı. Burada k onun hansı qatı olduğunu göstərir. 2 qatı, 3 qatı, 4 qatı və s. K bir ədəddir. Deməli, sinus 180 dərəcə olduqda 0 ola bilməz. Cavabımız olur D variantı. 13-cü suala baxaq, eyni qaydada. 13-də isə bizə deyir ki, funksiyanın təyin oblastı pi bölü 2-dən fərqli olsun. Aha, pi bölü 2-dən fərqli necə olur uşaqlar? Siz fikir verin tangens x funksiyasına. Tangensin açılışı sinus x bölünsün kosinus x-dir. Biz bilirik ki, məxrəc 0 ola bilməz. Düzdürmü? Bəs kosinus nə zaman 0 olur? Kosinus 90 dərəcədə 0 olur uşaqlar. 90 dərəcədə 0 olur. Pi bölü 2 və onun təbii ki qatlarında. Deməli, cavabımız D variantı. Keçid alaq 14-cü sualımıza. Bu şəkildə. Deməli, görək 14-də nə deyir? 14-cü sualda tangens kosinus x funksiyasının təyin oblastını soruşur bizdən. Uşaqlar, çox uzatmayacağım bu sualı. Tangens x funksiyası təyin oblast dedikdə x-in orada saxlayan heç bir şey yoxdur. X istədiyi qiymətləri ala bilir. Biraz öncə qrafikini də göstərmişdik. Deməli, tangens x funksiyasının təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Keçid alaq növbəti sualımıza. Funksiyalardan hansı təkdir? Mən deyəsən 14-15-ə səhv saldım. 14-də isə tangens sinus x funksiyasının təyin oblastını soruşur. Burada da tangens x funksiyasından yenə də söhbət getdiyinə görə cavab mənfi sonsuzluq, müsbət sonsuzluq Y variantıdır. Yəni həm 14, həm 15-ci suallarımız Y-dir. 14Y, 15Y. Keçid alaq 16-cıya. Deməli, görək 16-da nə deyir uşaqlar? Funksiyalardan hansı təkdir? Yaxşı, gəlin görək hansı funksiya təkdir. Deməli, uşaqlar, siz bilməlisiniz ki, funksiyaların içində kosinus x funksiyası cüt funksiyadır. Hətta yeganə funksiya budur ki, kosinusdur ki, cütdür. Kosinusun olduğu variantları gəlin çıxaq. A bəndi, C bəndi, sonra B bəndi, D bəndi getdi. Qaldı hansı variant? Y variantı. Deməli, 16-da cavab oldu Y. Kosinus cütdür, cütü də çıxıram bütün variantlardan. Deməli, cavab olur Y. Keçid alırıq 17-yə. Funksiyalardan hansı cütdür? Biz danışmışdıq ki, bircə dənə kosinus x funksiyası cütdür. Kosinusun olduğu variant isə C-dədir. 17-də cavab C. 18. Funksiyalardan hansı 4-cü rübdə azalandır? Biraz öncə də dediyim kimi, bütün rüblərdə azalan bir funksiyamız var uşaqlar. Bütün rüblərdə azalan funksiya kotangens x funksiyasıdır. Keçid alaq 19-a. Biraz belə sürüşdürüm. Aha. 19. Funksiyalardan hansı birinci rübdə artandır? Deməli, biz danışdıq ki, bütün rüblərdə artan funksiyamız var, tangens x funksiyası. Və birinci rübdə, baxaq görək, başqa hansı artır? Biraz sağa çəkim. Uşaqlar, deməli, kotangens x funksiyasını çıxırsınız. Çünki o bütün rüblərdə azalır. 4-ün olduğu bütün variantları çıxırsınız. Baxın bu şəkildə.
Deməli, 1 doğrudur. Deməli, burada uyğun gələn variant 1, 2-dir. İndi səbəbini də izah eləyək. Görək bu sinus x niyə artan funksiyadır. Siz fikir verirsiniz, rüblərdə, bu hissədə 0 dərəcə, burada isə 90-dır. Sinus 0-da 0 alır. Sonra qiymətləri arta-arta gəlir və burada 1 qiymətini alır. Aydındırmı? Deməli, birinci rübdə artaraq davam edən funksiya sinusdur. Çünki 0-dan qiyməti 1-ə doğru qalxır. Deməli, artır. Cavab olur 1, 2, A bəndi. Keçid alaq 20-ci sualımıza. Funksiyasının dövrü pi böl 5-dir və jx funksiyasının isə əsas dövrü pi böl 7-dir. M plus n cəminin kiçik qiymətini soruşur bizdən. Uşaqlar, biraz öncə də dediyim kimi, dövrü tapmaq istəyiriksə, pi-ni bölməliyik x-in qarşısında duran rəqəmə. Burada funksiya kosinusdur. Kosinusun isə əsas dövrü 2pi-dir deyə uşaqlar. 2pi-ni x-in qarşısında duran rəqəmə, yəni m çıxaq 3-ə bölməliyik. Özləri bölüb cavabı tapıblar, pi bölək 5 yazıblar uşaqlar. Biz də bərabərləşdirək və ixtisar edib tapaq. Deməli, bərabərliyin sağ və solundan piləri ixtisar etsəm, çarpaz vursam, 2-ni 5-ə vururam 10, m bərabər olur 13. 10 və 3-ü topladıq. M 13 tapdıq. Keçdik jx funksiyasına. Jx funksiyası tangensdir. Tangensin əsas dövrü pi-dir. Bölməliyik x-in qarşısında duran rəqəmə, yəni n üstəgəl 2-yə. Özləri cavabını tapıblar. Pi böl 7. Pi böl 7-yə bərabər eləyirəm. Bərabərliyin sağ və sol tərəfindən piləri ixtisar eləsək, çarpaz vursaq, n plus 2 bərabər 7, n isə bərabər 7-dən 2 çıxırıq 5. Deməli, m13, n isə 5-dir. Bizdən m üstəgəl n cəmini soruşur. Gəlin tapaq. 13 və 5-i toplayıram. Cavabımız olur 18. C variantı. Keçid alaq növbəti sualımıza. 20-ci sualla bu səhifəni bitirdik. Baxaq növbəti sualımız 21-ə. Lövhəmizi təmizləyək. Bir dəqiqə. 21-i oxuyuram. Pi böl 4 kiçikdir x kiçikdir pi böl 2 olarsa hansı ifadələr doğrudur? Uşaqlar, pi böl 4 45 dərəcədir, kiçikdir x, kiçikdir, pi böl 2 isə 90 dərəcədir. Deməli, bucağımız 45-90 arasında bir bucaqdır. 45-90 arasında bir bucaq götürək uşaqlar, məsələn olsun 60 dərəcə. Və funksiyalarda başlayaq, hamısını da bir yerinə qoyaq, görək hansı bənd uyğun gəlir. Birinci, kosinus x kiçikdir sinus x yazılıbdır. Kosinus 60 dərəcədəki qiymətinə baxaq uşaqlar. Kosinusun 60 dərəcədəki qiyməti, deməli, bir dəqiqə burada yazım, qələmimiz düzəlsin. 2-də 1, kiçikdir. Sinusun isə 60 dərəcədəki qiyməti kökatda 3 bölünsün 2 şəklindədir. Gəlin görək, həqiqətən ödəyirmi? Doğrudurmu? 2-də 1 kök 3 bölünsün 2-dən daha mı kiçikdir? Məxrəclər eynidir, sürəti böyük olan kəsir böyükdür. Yəni 1 doğrudur. Bir dəqiqə işarə qoyaq. Bəli, 1 doğrudur. Keçdik 2-yə. Tangens x kiçikdir sinus x-dən. Tangensin 60 dərəcədəki qiymətinə baxırıq. Kökatda 3 kiçikdir. Sinusun 60 dərəcədəki qiyməti kök 3 bölək 2-dən. Uşaqlar, kök 3, kök 3-ün yarısından kiçik ola bilməz. Təsəvvür edin ki, 1 var 5, 1 var ki 5 bölək 2. Təbii ki, 5 daha böyük olmalıdır. Yəni, bu ifadə yanlışdır. 2 yanlışdır. 3-ə baxaq. Kotangens 60 dərəcə. Kotangens 60 dərəcədə qiyməti 1 bölünsün kök 3-dür. Kökatda 3. Kökatda 3-ümüz biraz eybəcər çıxdı. Onu bir də yazaq. İçində də gözəl olmalıdır. 1 bölək kök 3 kiçikdir. Kosinus 60 yazaq uşaqlar. Kosinus 60 dərəcədə qiyməti 2-də 1-dir. Baxaq. Deməli, 1 bölünsün kök 3, 1 bölünsün 2-dən kiçikdirmi gəlin görək. Uşaqlar, məxrəci böyük olan kəsir, yəni 2-də 1, daha kiçik olmalıydı. Yəni, əslində işarə, baxın, bu şəkil olmalıydı. İşarə yanlışdır. Baxın, burada da bu şəkildə olmalıydı. İşarələr yanlış verilibdir. Deməli, bu ifadə də yanlışdır. Onda hansılar doğru qaldı? 1 doğru qaldı, bir də təbii ki 4 olacaq. 4-ü də yenə göstərək. Kotangens 60 dərəcə. Kotangens 60 dərəcədə qiyməti 1 bölünsün kök 3-dür.
kiçikdir. Tangens 60 dərəcədəki qiymət isə kök altda 3-dür. Həqiqətən 1 böl kök 3 kök 3-dən kiçikdir. Yəni 4 doğrudur. 1/4-ün olduğu variant A bəndidir. Gəlin növbəti suala keçid alaq. Burada qəşəng bir sual var. 22-ci sual. Bircə dəqiqə lövhəmizi təmizləyək. Deməli, 22-də bizə bir üçbucaq veriblər. ABC düzbucaqlı üçbucağında BC AB-yə perpendikulyardır. Gözəl. BC-ni bizə 12 veriblər uşaqlar. Gəlin yazaq. BC 12. Sonra BD 5. Aha. BD 5'dir. Bizdən CD AD-yə bərabər olduğunu soruşur. Deyir, kotangens bucaq A-nı soruşur. Uşaqlar, 12 5-dən Pifagora görə biz DC-ni tapa bilərik, düzdür? DC-nin kvadratı bərabər 12-nin kvadratı üstə gəl 5-in kvadratı. 12-nin kvadratı 144, 5-in kvadratı 25, cavab edir 169, DC isə olur 13. Deməli, DC 13-dür. Onda AD-də 13-dür. Baxın, bütün ölçülər tamamlandı. Bizdən kotangens bucaq A-nı soruşur. Biz bilməliyik ki, kotangens, baxın uşaqlar, buradakı bucaqdan söhbət gedir. Kotangens bitişik katetin, bitişik katet də AB-dir uşaqlar. Qarşıdakı katetə, yəni BC-yə nisbətini soruşur bizdən. Bitişik katetimiz A-dan B-yə edir 18. Qarşı katetimiz isə BC olur 12. 18-in 12-yə nisbəti 6-ya ixtisar edirəm. 3, 2, burada da olur 1,5. Deməli, 22-ci sualda cavabımız oldu 1,5 A bəndi. Gəlin eynisini 23-də baxaq. Görək necə olur. Eyni qaydada bizə 3 bucaq veriblər. Deməli, düz bucaqlı 3 bucaqdır. Deməli, AD 2-dir. Yazaq üzərinə. AD-miz 2, DB 8. Bizdən tangens bucaq B-ni soruşur. Uşaqlar, yadınızdadırsa, H kvadrat bərabərdir M vurulsun N deyə bir düsturumuz var idi. Yəni, DC-nin kvadratı bərabər 2 vurulsun 8, o da bərabər 16. DC-mizin özü olur 4. DC-yə 4 yazıram. Tangens bucaq B-ni soruşur. Baxın, bucaq B buradadır. Alfa bucağı yazaq məsələn. Tangens bucaq B bərabərdir. Tangens qarşı katetin, qarşı katet burada 4'dür. Bitişik katetə, yəni 8-ə olan nisbətidir. İxtisar gedir 2-də 1. 2-də 1 varmı variantlarımızda? Var. C bəndindədir. Baxaq. 23-cü sual. C bəndi 2-də 1. Bu şəkildə. Asan sual idi. Keçid alaq 24-ə. Lövhəmizi təmizləyək. Bizdən tangens x plus kotangens x funksiyaları verilib və həmin funksiyaların qiymətlər çoxluğunu soruşur. Deməli, uşaqlar, biz ilk növbədə bilməliyik ki, tangens x və kotangens x funksiyaları bir-birinə tərs funksiyalardır. Düzdürmü? Necə yəni? 2 və 2-də 1 kimi, 4-də 3 və 3-də 4 şəklində. Tangens və kotangens bir-birinin tərsidirlər. Və ədədlər əgər tərsdirsə, onların ədədi ortası həndəsi ortalarından böyük olmalıdır. Baxın, belə bir qaydamız var idi. Çarpaz vursaq, ya da hər tərəfi 2-yə vursaq, 2 kök altda AB alarıq. Deməli, bu qaydamızın adı olacaq koşi. İndi biz bu koşi qaydasından necə istifadə edəcəyik uşaqlar? A plus B, yəni tangens x, üstə gəl kotangens x, böyük bərabər olacaq. 2 vurulsun tangens və kotangensin hasilinə. Əgər sizlər eynilikləri yaxşı bilirsinizsə, o zaman bilərsiniz ki, tangens və kotangensin hasili 1-ə bərabərdir. Yəni, tangens x üstə gəl kotangens x ifadəsi 2 vurulsun 1, 2 edir. 2-dən böyük bərabər olmalıdır. Bəs necə olur? 2-dən böyük bərabər, həm 2-dən uşaqlar böyük olmalıdır, mənfi 2-dən isə kiçik. Yəni, mənfi sonsuzluqdan mənfi 2-yə, mənfi 2-ni alır. Birləşmə 2-dən müsbət sonsuzluğa. Bax, bu ifadənin qiymətlər çoxluğu bu şəkildədir. Gəlin görək variantlarda varmı? 24 deməli olur B variantı, bəli var. İşarə qoyaq.
Keçid alaq 25-ə. 25-də bizdə ifadələr verilib 5 ədəd. Bu ifadələrdən heç biri üçün ödənmir deyir. Yəni, səhv olan variantı soruşur bizdən. Gəlin bir variantlarımıza baxaq. Biraz yaxınlaşdırmaq istəyirəm. Aha, 25. Görək birdə nə deyir? Sinus alfa bərabər A plus B bölünsün 2 kök altda AB veriblər bizə. Düzdürmü? Yaxşı. Gəlin görək necə yazarıq uşaqlar. Bu ifadə həqiqətən ödənirmi, yoxsa yoxmu? Deməli, sinus A və B hər ikisi sıfırdan böyük ədədlərdir. A plus B həmin ifadələrin cəmidir. AB isə deməli hasilidir. Biz biraz öncə də demişdik ki, bu ədədlərin deməli A plus B cəmi 2AB-dən böyükdür. Düzdürmü? Məsələn, necə böyük olur? Tutalım ki, A plus B 5-dir. Baxın, bu ifadədə 4-dür. Yəni, 5-dən daha bu hissəsi A plus B 5 olsun, 2 kök AB-də 4 olsun. Məsələn, gətirib burada yerinə qoysam, bura 5, bura 4 düşür. Sizə nə izah eləmək istəyirəm? İzah eləmək istədiyim odur ki, sürət məxrəcdən böyükdür. Bu, düzgün olmayan kəsirdir. Yəni, birdən böyük bir ədəddir. Hər nədirsə, bunu təqribi yazmışam, mən bura 4-ü, 5-i, məsəl üçün yazmışam. Yəni, bu ədəd birdən böyük ədəddir. Biz isə danışmışıq ki, sinus mənfi bir aralığında qiymət alır. Sinus 1-i aşa bilməz. Bu ifadə isə 1-i aşır. Deməli, 1 yanlış ifadədir. Bu ifadə ola bilməz, mümkün deyil. Yəni, sinus 1-i aşa bilməz uşaqlar. 1 səhvdir. Ödənməyən variant 1 var. Deməli, 1-in olduğu variantlar D, Y və C-dir. Görək, başqa digərlərindən hansılar ödənmir. Ancaq, siz ikinci ifadəyə diqqət etsəniz, kosinus alfa olan hissiyə, deməli, burada 2 kök AB-ni daha böyük veribdilər. Yəni, 2 kök AB bölünsün A plus B şəklində veribdilər. Deməli, bu ifadə mümkündür, ola bilər. Yəni, tərsinə verilən təbii ki, doğru olacaqdır. Üçüncüdə eyni qaydada göstərilibdir. Tangensin onsuz da, belə deyim, qiymətlər çoxluğu, mənfi sonsluq, müsbət sonsluq olduğuna görə tangens üçün böyük kiçik şərti ödənmir. Yəni, orada tangens istədiyi qiyməti ala bilər. İstəyir sürəti məxrəcindən böyük olsun, istəyir məxrəci sürətindən böyük olsun. Tangens hep belə deyim də fərq etmir. Baxaq dördüncüyə. Sinus alfa üstəgəl kosinus alfa vurulsun uşaqlar. Burada tangens yazılıb. Tangensi birbaşa açılışından yazıram. Sinus alfa bölək kosinus alfa bərabər 2. Uşaqlar, kosinus alfaları ixtisar aparsam, 2 sinus alfa bərabər 2, sinus alfa bərabər 1. Düzdürmü? İndi deyəcəksiniz ki, burada heç bir problem yoxdur. Sinus alfa 1-ə bərabərdir və bu ola bilər. Bəli, doğrudur. Sinus 1-ə bərabər qiymət ala bilər. İndi sizə belə bir sual verim uşaqlar. Sinus nə zaman 1-ə bərabər qiymət alır? Sinus, sizin yerinizə də cavab verim. Sinus 90 dərəcədə 1-ə bərabər qiymət alır. Yəni, burada alfa neçə dərəcədir? 90 dərəcədir. Pi böl 2-dir. 90 dərəcədir. Bax, bu şəkildə də yazıram. Bax, görürsünüz, mənim burada məxrəcimdə bir dənə kosinus alfa var. Bu kosinus alfa uşaqlar nə ola bilməz? Məxrəc 0 ola bilməz. Bəs kosinus 0-ı nə zaman alır? Yəni, hansı qiymətində bu 0-a bərabər olur? Pi böl 2-də alır. Baxın, görürsünüzmü? Mən bərabərliyin bir tərəfində alıram ki, alfa 90 dərəcə olmalıdır. Digər tərəfdə də yazıram ki, alfa 90 ola bilməz. Düzdürmü? Çünki 90 olsa, məxrəc 0 olar. Məxrəc 0 olsa da ifadənin mənası qalmaz. Deməli, dördüncü ifadədə yanlış ifadədir. 1, 4. 1, 4-ün olduğu variant Y variantındadır. Artıq cavab demək olar ki, çıxıbdır. Biz yenə də baxaq, 5-ciyə də baxaq. Onu da təhlil edək. Tangens alfa üstəgəl kotangens alfa bərabərdir kök altda 2-yə. Bəs belə bir ifadə ola bilərmi? Biz danışdıq ki, tangens və kotangens bir-birinin tərsi funksiyalardır və orada uşaqlar tangensin və kotangensin cəmi böyük olmalıdır 2-dən. Kök altda 2-dən yox, 2-dən. Çünki bayaq da yazmışdıq, kökün altında hasili 1-edir daxı. İfadənin qiyməti 2-dən böyük olmalıdır. Burada isə kök altda 2 yazıblar. Deməli, yanlışdır. Ödənməyən variantlar oldu 1, 4, 5, yəni Y variantı. Keçid alaq 26-ya. Ümid edirəm ki, biraz aydın olmuş olar.
Baxaq görək 26-da nə verilib. Bizə deməli bir ifadə veriblər və həmin ifadənin də qiymətlər çoxluğunu soruşurlar. Gəlin baxaq. Açılışlarına yazaq uşaqlar, görək nə alırıq. Deməli, yazılıb 6 sinus x, kosinus x, sonra yazılıb tangens, buraq kotangens. Deməli, tangens və kotangensin yerinə birbaşa yazıram 1. İfadə olur 6 sinus x, kosinus x şəklində. Uşaqlar, 6 2 vurulsun 3'dür. 3 qarşıda qalır, 2 isə bax bu ifadə ilə birliklə birləşir və sinus 2x verir bizə. Çünki sinus 2x'in açılışı uşaqlar 2 sinus x, kosinus x şəklindədir. Baxın, bu 2 burada funksiya ilə birləşir və sinus 2x'in bizə bağlanışını verir. İndi gəlin sinus 2x funksiyasının qiymətlər çoxluğunu tapaq. Necə olacaqdır? Sinus 2x'in qiymətlər çoxluğu əslində -1, 1'dir. Düzdürmü? 3'ə isə vursaq, bizim əslində qiymətlər çoxluğumuz -3, 3 şəklində olmalıdır. Bəs bizi nə dayandırır uşaqlar? Burada 0 ola bilməz. Biz gərək 0'ı kənarlaşdıraq. 0'da niyə ola bilməz? İndi onu da deyəcəm. Bircə dəqiqə 0'dan 3'ə olan hissəmiz. Uşaqlar, burada görürsünüz bizim tangens x ifadəmiz var idi və bu tangens və kotangens x ifadələrimiz var idi. Orada məxrəclərində heç birində biz 0 yaza bilmərik. Axı kəsirin o zaman mənası itər. Həmin ifadələr çünki kəsirli ifadələrdir. Ona görə də 0'ı buradan kənarlaşdırmaq lazımdır. 26'da cavab olur A bəndi. Yoxsa normalda cavab -3, 3 olardı. Yəni tangens olmasaydı və kotangens olmasaydı bu şəkildə yazmaq olardı. Keçid alaq 27'yə. Yazılıb ki, -pi/2 və müsbət pi/2. -pi/2 -90 deməkdir uşaqlar. Müsbət pi/2 müsbət 90 deməkdir. Aralığında y bərabər modulda tangens x funksiyasının qrafiki aşağıdakılardan hansıdır deyə soruşur. Qrafik digər tərəfdə verilibdir. Gəlin keçək artıq qrafiklərə. Aha, qrafiklərimiz burada verilib. Uşaqlar, əvvəlcə onu deyim ki, tangens x funksiyasının gəlin qrafikinə özümüz baxaq. Tangensin qrafiki, baxın, bu şəkildə bir qrafikdir. Modula salanda isə ifadə mənfi qiymətlər almadığına görə grafikin o mənfi hissəsi qalxır yuxarıya. Bu şəkildə bir şey olur. Baxaq görək hansı variantdadır? B variantındadır. Düzdürmü? 27'də cavabımız olur B variantı. Bax belə. Keçid alaq 28'ə. Bacardığım qədər yenə də yaxınlaşdırmağa çalışıram. Yaxşı olar ki, yanınızda yenə də bir kitab olsun, oradan da nəzarət eləyəsiniz. Bir dəqiqə, burada nələr oldu? Aha, bu şəkildə. Baxaq 28-ci sualımıza. Görək 28'də nə deyir? Tangens üstü 4 alfa, üstə gəl kotangens üstü 4 alfa bərabər 47 olarsa, tangens çıxaq kotangens ifadəsinin müsbət qiymətini soruşur bizdən. Gəlin yazaq. Tangens alfa çıxaq kotangens alfa. Uşaqlar, buna bərabərdir. Deyirəm ki, gəlin bir t deyək. Və verilmiş ifadəni bu şəkildə bir kvadrata yüksəldək. Görək nə alırıq. Deməli, birincinin kvadratı tangens kvadratı alfa çıxılsın 2 tangens alfa kotangens alfa. Çünki hasilin 2 qatı yazmalıyıq. Üstə gəl kotangens kvadratı alfa bərabər t kvadratına. T kvadratı. Uşaqlar, tangens vuraq kotangens 1 edir axı. Mənfi 2'ni də 1'ə vurduqda cavab olur -2. İndi -2'ni göndərəcəm t kvadratının yanına. Yəni tangens kvadratı alfa üstə gəl kotangens kvadrat alfa bərabərdir t kvadrat çıxılsın. Daha doğrusu üstə gəlinsin 2'yə. Çünki -2 keçdi, müsbət 2 şəklində oldu. Gəlin indi verilmiş ifadəni bir daha kvadrata yüksəldək. Çünki məqsədim, uşaqlar, o 4'ə gedib çatmaqdadır. Sağ tərəfi də yenə ümumi kvadrata yüksəldirəm. Baxaq. Birincinin kvadratı tangens üstü 4 alfa. Üstə gəl, hasilinin 2 qatı 2 tangens kvadratı alfa kotangens kvadratı alfa. Üstə gəl, kotangens üstü 4 alfa bərabər. Bu ifadəni də uşaqlar hələlik belə saxlayıram. Biraz sadələşdirim, sonra açacağım. Deməli,
Tangens kvadrat kotangens kvadrat hasili də 1 verir və bir dəfə 2 də 2-dir. Tangens üstü 4 alfa və kotangens üstü 4 alfanın qiyməti 47-dir. Üstəgəl bu ifadə də bizə verir ümumilikdə 2 bərabər t kvadrat üstəgəl 2 mötərizə kvadratı. Uşaqlar, sol tərəf 49-dur. İfadənin də kvadratı 49-a bərabərdirsə, deməli özü 7-yə bərabərdir. Bu şəkildə. Baxın, bura 49-dur. Tələsmədən yazım ki, siz də başa düşəsiniz. Bu şəkildədir. Hər tərəfdən kvadratları atsam, t kvadrat üstəgəl ki 7-yə, t kvadrat isə 7-dən 2 çıxıram, 5-ə bərabərdir. Düzdürmü? Bizdən də ifadəsinin qiymətini soruşur. T kvadratı yazdıq. Biz t'nin özünü tapmalıyıq. Bir dəfə də kök alaq. T bərabərdir. Kök hatta 5-ə. Deməli, sualımızın nömrəsi oldu 28. 28-də də cavabımız kök hatta 5 A bəndi. Uşaqlar, burada sizdə sual yarana bilər ki, biz hər tərəfdən, baxın bu hissədə kvadratları atdıq. Sadəcə müsbət 7 yazdıq. Əslində, çünki mənfi 7-ni də yazmaq lazımdır. Axı, mənfi 7-ni də kvadratı 49 verir. Sadəcə, orada mənfi, t kvadratı mənfiyə bərabər ola bilməz deyə, biz heç o mənfi 7 olan hissiyə baxmırıq. Yəni, birbaşa sadəcə müsbət 7-ni götürüb ona görə də yazdım. Davam edək. 29-cu sualla. Cavabımız oldu kök hatta 5. Lüfəmizi təmizləyək. 29-a baxaq. Deməli, funksiyasının əsas dövrü yazılıbdır ki, pi böl 7-dir. Uşaqlar, biz bilirik ki, tangensin dövrü pi və bölünsün x-in qarşısında duran rəqəmdir. X-in qarşısında bizdə fikir verirsiniz, a çıxılsın 5 durur. Bərabər pi böl 7 yazaq. Hər tərəfdən pilərimizi ixtisar edək. A çıxılsın 5 7-yə, A isə 12-yə bərabər olur. Deməli, A parametrinin bizdən ala biləcəyi qiymətlərin cəmini soruşur. Burada xırdalıq nədir uşaqlar? Əslində, A çıxılsın 5 ifadəsi modulda yazılmalıdır. Baxın bu şəkildə. A çıxaq 5 modulda 7-yə bərabərdir. A da bir dəfə 12-yə bərabər, düzdürmü? Bir dəfə də A çıxılsın 5 mənfi 7-yə bərabər olmalıdır. A-mız bərabər olur mənfi 2-yə. Deməli, A-ya 2 qiymət tapdıq. İndi isə həmin qiymətlərin, yəni 12 ilə mənfi 2-nin cəmini tapırıq. Cavab olur 10. Açıq sualdır. Cavabımızı elə burada da qeyd edək. 10. Keçid alaq 30-a. Deməli, kosinusdan söhbət gedir. Kosinus funksiyasının dövrü 2pi'dir. Bölürük x-in qarşısında duran rəqəmə. Burada uşaqlar x-in qarşısında duran rəqəm, baxın budur. Pi bölü 3a. Pi bölü 3a. A-nı sürətə yazıram. Funksiyasının əsas dövrünü bizə 3 şəklində veriblər. Bərabər edə 3-ə. Bu dövrümüzü bir sadələşdirək. Buradan istəyirəm yazam. Deməli, burada pilərimiz ixtisar gedir uşaqlar. A-da 6 bərabər 3. 3 ilə 6-nı da ixtisar edək. Ya da elə çarpaz vururam. 3-a 6-ya, A isə 2-yə bərabərdir deyirəm. Bizdən Jx funksiyasının dövrünü soruşur. Jx funksiyası tangensdir. Tangensin dövrü pi'dir. Pi'ni bölməliyik x-in qarşısında duran rəqəmə. Baxın buna. Pi böl a-ya. Pi vurulsun a-ya. A-nın yerinə də uşaqlar pi'lər ixtisar gedir. Sürətdə 1 qalır. A-nın yerinə də öz qiymətini yazıram 2. Cavabımız olur 2-də 1, yəni 0,5. Açıq suallarda onluq kəsrə çevirməyiniz mütləqdir. Cavab 0,5. Keçid alaq 31-ə. 31-də də funksiyasının bir dəqiqə uzaqlaşdırım. Funksiyası mümkün ən böyük mənfi qiymətini alarsa, tangens üstü 6x üstəgəl kotangens üstü 6x ifadəsinin bizdən qiymətini soruşur. Gəlin görək 31-i necə taparıq. Deməli, mümkün ən böyük qiymətini alır, mənfi qiymətini alır və funksiyanın tangensin və kotangensin 6-cı dərəcəsini yazmaq lazımdır bizə. Burada hər tərəfi kvadrata yüksəldərək başlaya bilərik. Baxaq, görək nə yazaq uşaqlar 31-də. Baxın, deməli tangens x üstəgəl 1 böl tangens x-in yerinə
Kotanges x yaza bilərik. Baxın bu şəkildə. Çünki tərsidir axı. Tangens x və kotanges x ifadəsinin cəminin mümkün ən böyük deyir mənfi qiyməti alarsa. Yəni bu ifadə ən böyük hansı qiyməti ala bilər? Mənfi 2 ala bilər, düzdürmü? Mənfi sonsuzluqdan mənfi 2-yə qiymətlər alır və müsbət 2-dən də müsbət sonsuzluğa doğru qiymətlər alır. Ala bildiyi ən böyük qiymət, mənfi qiymət, mənfi 2-dir. Gəlin indi 6-cı dərəcədən bu ifadənin qiymətini tapaq. 6-cı dərəcədən tapmaq üçün ifadəni kvadrata yüksəldək gəlmiş olur. İfadəni kvadrata yüksəldirəm. Deməli, birinci ifadəmiz olur. Tangens kvadrat x üstəgəl 2 tangens x kotangens x üstəgəl kotangens kvadratı x bərabər mənfi 2-nin kvadratı da olur müsbət 4. Uşaqlar, baxın bu hissə bizə verir 2. Baxın bu hissə bizə verdi 2. Tangens kvadratı x üstəgəl kotangens kvadratı x bərabər. Burada gördüyünüz bu 2-ni keçirdirəm sağ tərəfə, yəni 4-dən çıxıram 2-ni. İfadənin qiyməti 2-yə bərabərdir. Uşaqlar, 2 olmağının da səbəbini yəqin ki artıq anladınız. Tangens vura kotangens 1 idi, qarşıdakı 2-yə vurdum 2 oldu. Mən artıq 2-ci dərəcəyə gəlmişəm. 6-cı dərəcəyə gəlmək üçün verilmiş ifadəni bu dəfə də kuba yüksəldirəm. Kuba yüksəltdikdə gəlin görək nə alırıq. Birincinin kubu olur tangens üstü 6x. Üstəgəl ikincinin kubu da olur kotangens üstü 6x. Üstəgəl birincinin kvadratının ikinciyə vurma hasilinin 3 misli, yəni 3 tangens üstü 4x. Əslində köməkçimlə də yaza bilərdim uşaqlar. Bunun davamını istəyirəm köməkçi ilə aparam ki bizə daha rahat olsun. Köməkçidə necə olur deməli? Baxın bu hissəni götürək. Köməkçidə belə bir şey yazmalıyam. Üstə gəlinsin 3 hasilləri tangens kvadratı x kotangens kvadratı x. Mötərizədə isə cəmləri tangens kvadratı x üstəgəl kotangens kvadratı x bərabərdir. 2-nin kubu da 8 edir. İndi sadələşdirək, biraz daha sadələşdirək. Uşaqlar, bu hissə bizə verir 1. 3 dəfə 1-imiz 3-dür. Bu ifadənin isə qiymətini biz biraz öncə, yəni kvadratlar cəmini biraz öncə 2 tapmışdıq. Deməli, tangens üstü 6x üstəgəl kotangens üstü 6x bərabər 3 vurulsun 1, 3, 2-yə vurduqda eləyir 6 və 8-in yanına keçirsəm, ifadənin qiyməti 2-yə bərabərdir alırıq. Açıq sualdır. Deməli, 31-də cavabımız olur 2. Qəşəng sual idi. Keçid alaq 32-yə. Uşaqlar, onu deyim ki, verilmiş ifadəni bir dəfə kvadrata yüksəltdim. Çox üzr istəyirəm. Deməli, bir dəfə kvadrata yüksəltdim. Bir dəfə isə kuba yüksəldərək həll elədim. Kub düsturunu tətbiq elədim. Müxtəsər vurma düsturu. Hər yerdə qabağımıza çıxır. Hətta trigonometriya işləsək belə. Aha, burada başlayır dövürlər. Gəlin dövürləri bir-bir tapaq. Elə burada üstündə yazmaq istəyirəm uşaqlar. Nə deyirsiniz? Yazaq mı? Deməli, biraz daha yaxınlaşdırım. Tapaq. Deməli, tangensdir. Tangensin dövrü pi'dir. Yaxşı, burada yazıram. Daha aydın görünsün. Pi'ni bölməliyəm. X'in qarşısındakı rəqəmə, yəni 2-də 1-ə. Burada 2 yuxarıya qalxır. Dövr olur 2 pi. Deməli, A getdi ikinciyə. Sonra B'də sinusun dövrü 2 pi'dir. Bölməliyəm X'in qarşısındakı rəqəm, yəni 4-ə. İxtisar eləsək, pi böl 2 alarıq. B 1-ə uyğun oldu. C'yə baxaq. Kotangensin dövrü pi'dir. Bölməliyəm X'in qarşısındakı rəqəmə, yəni 2-yə. Pi böl 2. C 1-ə uyğun oldu. D'yə baxaq. Kosinus dövrü 2 pi'dir. Bölürük X'in qarşısındakı rəqəmə, yəni 3-də 2-yə. 2-lər ixtisar gedir uşaqlar. 3 qalxır yuxarı, olur 3 pi. D variantı 3-ə uyğun oldu. Y variantına baxaq. Tangensin dövrü pi'dir. X'in qarşısındakı rəqəm, yəni 3-də 1-ə bölürük. 3 yuxarı qalxır, olur 3 pi. Deməli, Y-də 3-cüyə uyğun oldu. 1BC, 2A, 3DY. Biraz uzaqlaşdıraq. Eyni qaydada 33-dür. Uşaqlar, 33-cü sualla da bağlı nə demək istəyirəm? Qaydanı sadəcə istəyirəm, xatırladım. Deməli, biz sinus X
və kosinus x funksiyalarının hər ikisində dövrümüz 2pi-dir. 2pi-ni böləcəyik x-in qarşısındakı rəqəmə. Sinus kvadrat, kosinus kvadrat, tangens x və kotangens x funksiyalarında isə dövrü tapanda pi-ni böləcəyik x-in qarşısındakı rəqəmə. Deməli, sinus kvadrat, kosinus kvadrat, tangens x, kotangens x-də dövr pi-dir. Sinus və kosinusun özündə isə 2pi-dir. Bax, 33-cü misalda da eyni bu qaydanı və hətta 34-də də eyni bu qaydanı tətbiq etməklə tapa bilərsiniz. Keçid alaq digər hissiyə. 35 də eyni qaydadadır. Yazaq. 35-i yazaq. Arada çox buraxmayaq. Sonra yenə də dövrlərdən danışır. Gəlin tapaq. Birinci. 35'e baxıram. Kosinusun dövrü 2pi-dir. X-in qarşısında da heç bir rəqəm yoxdur. Elə 1 yazıram. Dövrü 2pi olur. Bəs 2pi olan varmı? Y-dir. 1y. Uşaqlar, burada kosinusun ən böyük ən kiçik qiyməti -1 müsbət 1-dir. Bu aralıqda qiymətlər alır. Qarşıdakı -3-ə vurduqda qiymətlər çoxluğumuz olur. -3, müsbət 3. Ən kiçik qiymətimiz -3, ən böyük qiymətimiz isə 3, yəni B variantıdır. Bir B'yi. İkinciyə baxaq. Sinusun dövrü 2pi-dir. X-in qarşısındakı 2-yə böldükdə isə dövrümüz olur pi. Yəni 2-lər ixtisar gedir. Dövr pi A bəndə uyğundur. Sinusun qiymətlər çoxluğu -1, 1-dir. Sinusun qarşısında burada görürsünüz 2 var. 2-yə vursaq, qiymətlər çoxluğumuz -2, 2 olar. Yəni ən kiçik qiymətimiz -2, D variantı. 1y, B, 2a, D. 3'ə baxaq. Kotangens 4x yazılıbdır. Deməli, kotangensin dövrü pi-dir və x-in qarşısındakı rəqəm 4-ə bölürük. Dövrümüz olur pi böl 4, yəni C variantı. Deməli, 1y, B, B'yi yazın siz. 2a, D. 3 isə oldu C. Bu şəkildə. Eyni qaydada 36. Dövrünü tapdıqda x-in qarşısındakı rəqəmlərə bölürsünüz. Gəlin buna da baxaq. Deməli, kosinusun dövrü 2pi-dir. Qarşıdakı bu 2-yə bölürük. Burada sileyim. Bir dəqiqə. Aha. Deməli, 36-cı suala baxıram uşaqlar. Kosinusun dövrü 2pi-dir. X-in qarşısındakı 2-yə bölürük. Dövrümüz olur pi, B variantı. 2'yə baxaq. Sinusun dövrü. Burada ən böyük ən kiçik qiymətindən danışır. Kosinusun deməli qiymətlər çoxluğu -1, 1-dir. Qarşıdakı 3'ə vurduğumuza görə də -3, 3 olur və ən böyük qiymətimiz 3'dür. C. İkincidə sinusun dövrü 2pi. X-in qarşısındakı rəqəm 1-dir deyə dövr olur elə 2pi. A bəndi. Qiymətlər çoxluğu isə sinusun qiymətlər çoxluğu -1, 1. Qarşıdakı 2'yə vurduq. Olur -2, 2. Ən kiçik qiyməti -2-dir. Y variantı. Üçüncüyə baxaq. Tangensin dövrü pi-dir. X-in qarşısındakı rəqəmə. Baxın, görürsünüz, burada da x-in qarşısında da pi yazılıb. Pi-yə bölürəm. Dövrü olur 1, yəni D variantı. Bax bu şəkildə. 1BC, 2AY, 3 isə D. Artıq 37'yə baxmıram. Birə-bir eyni suallardır. Gəlin 38'ə baxaq. 38'də isə bizdən hansı rübün bucağı olmaqlarını soruşur. Gəlin baxaq. Görək hansı rübün bucaqlarıdır. Deməli, sinus alfa moduldan olduğu kimi çıxıb uşaqlar. Bu nə deməkdir? Bu o deməkdir ki, sinus müsbətdir. Bəs sinus harda müsbət idi? Yuxarılarda. Birinci, ikinci rüblərdə. Və yazıb ki, kotangens alfa kiçikdir sıfırdan. Uşaqlar, kotangens və tangens hər ikisinin kiçik olduğu, yəni mənfi olduğu aralıqlar ikinci, dördüncü rüblərdir. İndi gəlin görək, hər iki şərt ödəyən hansı aralıqdır? Baxın, görürsünüz, hansı rübdür? Hər ikisinin olduğu. Yəni, həm sinusun müsbət, həm kotangensin mənfi olduğu aralıq gördüyünüz kimi ikinci rübdədir. İkinci rübün bucağıdır. 1 olur C. 38, 1 C. Keçək ikincisinə. Burada baxaq görək, uyğun variant varmı? Başqa yoxdur. İkincisi, tangens olduğu kimi çıxıbdır. Tangens biz bilirik ki, birinci və üçüncü rüblərdə müsbətdir. Yəni, bu bucaq artıq ya 1 ya 3-ün bucağıdır.
Sonra bize sinusu verir, sıfırdan kiçik. Sinus aşağılarda mənfidir. Hər ikisinin ödədiyi rüb gördüyünüz kimi üçüncü rübdür. Alfa üçüncü rübün bucağıdır, yəni A bəndi. Baxaq, başqa variant uyğun gəlirmi? Uşaqlar, B-yə istəyirəm, baxım, görün burada nə deyil. Sinus biz tapdıq ki, mənfidir, düzdürmü B bəndində. Kosinus isə deməli üçüncü rübdən söhbət gedir də burada. Düzdürmü? Üçüncü rübdə kosinusumuz da mənfidir. Mənfini mənfiyə vursaq, sıfırdan böyük olar, müsbət olar. Bu doğrudur. B də doğrudur. Üçüncüsünə baxaq. Kosinus olduğu kimi çıxıb, deməli müsbətdir. Uşaqlar, kosinus bizim sağ qolumuzdur. Sağ tərəfdə kosinus müsbət olur. Sinusu isə sıfırdan kiçik veriblər. Sinus aşağılarda mənfi qiymətlər alır. Hər ikisinin ödədiyi rüb, baxın görürsünüz, budur. Deməli, hər ikisinin eyni qiymətlər aldığı olur dördüncü rüb. Dördüncü rübə uyğun varmı? Variantların içində dördüncü rüb yoxdur. Bəs baxaq görək, deməli, buraya Y bəndi ümumiyyətlə uyğun gəlməyəcək. Y bəndini çıxardıram. D-yə baxaq uşaqlar, görək D-də nə deyir? Tangens alfa vuraq sinus alfa böyükdür sıfırdan. Uşaqlar, dördüncü rübdə tangens mənfi qiymətlər alır. Sinus da mənfi qiymətlər alır. Mənfi mənfi ilə toqquşur olur müsbət qiymətlər. Yəni D bəndi də üçüncüyə uyğundur. 1C, 2AB, 3 isə D. Eyni qaydada deməli 39-u yazırsınız. Baxaq. Burada yenə sualımız olmalı idi. Bəli, 40-cı sual. 40 və 41 də yenə eyni qaydada bənzər suallardır. Deməli, 0 pi bölü 2 aralığında fx funksiyası tangens x, jx isə kotangens x funksiyalarının qrafiklərinin kəsişmə nöqtələri deyir uşaqlar. Onu deyim ki, kəsişmə sözünü görəndə, mən bunu sizə funksiyalar və qrafiklər bölməsində də demişəm, oradakı izahlarda da demişəm. Kəsişmə gördükdə verilmiş funksiyaları bir-birinə bərabər götürün, həll eləyin. Çünki bunlar eyni qiymət alıblar hansısa bir nöqtədə. Biz həmin nöqtəni axtarırıq. Tangens və kotangensin birinci rübdə, yəni 0-90 aralığında bir-birinə bərabər olduğu bucaq 45 dərəcədir. Düzdürmü? Hər ikisi 45 dərəcədə eyni qiymət alır. Və hər ikisinin aldığı qiymət nədir uşaqlar? 1-dir. Deməli, bizim axtardığımız məsafə də elə 1-dir. Cavab 1. 41-ə baxaq. 41-də də mənfi 90 və 0 aralığında tangens və kotangens funksiyalarının yenə də kəsişmə nöqtələri deyir. Tangens x və kotangens x bir-birinə bərabər olduğu bucaq yenə də 45 dərəcədir. Həmin qiymətdə isə məsafə yenə də 1 olacaq. İstəyirəm bunu qrafiklə də göstərəm və sonra yekunlaşdıram. Uşaqlar, müsbət 45 deyəndə, müsbət 45 baxın buralarda bir yerdədir. Həmin bu müsbət 45-də bizim tangens x funksiyamız gəlir. Və kotangens x funksiyamız gəlir və bunlar eyni bir nöqtədə kəsişirlər. Baxın burada. Həmin bu kəsişdikləri nöqtələr, mənim biraz qrafikdə şəkillərim o qədər də yaxşı alınmır burada. Baxın, bu kəsişdiyi nöqtələr 45 dərəcədə aldığı qiymət budur. Bir nöqtəsidir. Bizdən də həmin bu məsafəni soruşur. Ona görə də cavabı 1 götürürük. Deməli, həm 40, həm 41-ci suallarımızda cavab oldu 1. Bu qədər. Bununla da tangens x və kotangens x funksiyalarının xassələri bölməsinin yekunlaşdırdıq. Demək olar ki, bütün suallara da baxdıq. Ümid edirəm ki, başa düşmüş olarsınız. Əgər nəsə başa düşməmiş olsanız, sual verərsiniz. Yenə də baxmağa çalışaram suallarınıza. Sağ olun, sağlıqla qalın. Növbəti bölməmiz çevirmə düsturları olacaq. Növbəti bölmədə görüşərik. Sağ olun uşaqlar.